Ən birinci qorxdum, amma sonra bildim ki, heç nə yox imiş. Niyə qorxurdun? Elə bildim iynə vuracaqlar. Birinci dişlərimizi yoxladılar. Ondan sonra bədən yoxlanışı oldu. Ondan sonra isə bizim saçımıza belənsəyə baxdılar. Heç qorxmadım, amma biraz ağlaya bilərəm. Belimdən yoxlandı, bir dənə də ağzımdan yoxlandı. Qorxmurdun? Yox. Çox yaxşı oldu. Mən heç qorxmadım, amma ağlayanlar çox oldu. Bakı şəhərində 765 min nəfər uşaq tibbi qeydiyyatdadır və Bakı Baş Səhiyyə Mərkəzi tərəfindən 52 müəssisəsində pediatrik xidmət təşkil olunmuşdur və hər bir müəssisədə uşaqların icbari dispanserizasiyası aparılır. İl ərzində mütəmadi olaraq ixtisaslı həkimlər tərəfindən uşaqlar həm dövlət tibb müəssisələrində, həm də təhsil aldıqları müəssisələrdə, bağça məktəblərdə və internat məktəblərində il ərzində müayinələrdən keçirilir. Ən çox göz xəstəlikləri ilə bağlı uşaqların gadjetlərdən çoxsu göz xəstəlikləri ilə bağlı daha çox aşkarlanmadır. Eyni zamanda parazitar xəstəliklər, tənəffüs sistemi və həzm sisteminə bağlı çoxlu daha çox aşkarlanma qeyd olunmuşdur. Ən azından biz vaxtımız olmur. Məktəb sağ olsun maraqlanır belə şeylərlə. Övladımızda nə var, nə yox, öyrənirik onun sayəsində. Oğlum Şükürov Cihan 4B sinifində oxuyur, burada təhsil alır. Məncə orada bir çox xəstəliklər üzə çıxa bilər, yəni yoxlanış olar, üzə çıxa bilər xəstəliklər. Yəni ki, mənə elə gəlir ki, yaxşı bir təşəbbüsdür.